Avrupalılar Fransa'ya daimi yaşamağa getməmişdilər. Onlar 1919-cu ildə Paris Sülh Konferansında iştirak etməyə, Azərbaycanın dövlət müstəqilliyini tanıtmağa getmişdilər. O vaxt olar çox böyük, mən var fəaliyyətə başlamışdım. Приходилось проводить очень большую пропагандистскую работу. Bir kərə yüksələn bayraq bir daha ermək şüarını bir daha təkrar etdi. И в особенности трудном положении оказались азербайджанцы. Amma bu səfər uzun çəkdi. Geriyə yollar bağlandı. Tale onları həmişəlik Parisdə qalmağa məhkum etdi.